موجبات الغسل متى يجب الاغتسال؟ غسل واجب edilen meseleler. Yani ne zaman gusül insana vaciptir? İslam el kafir. Eğer bir kafir Müslüman olarsa. Maut gayra şehid. Ay muslim yamut yugassal illa şehid la yugassal. Eğer her hansı bir Müslüman vefat ederse o gusül alınır ve istisna yalnız şehide aittir. Şehit şehide gusül verilmir. المرأة إذا طهرت من الحيض والنفاس لابد تغتسل. Hemşinin kadın eğer adet hastalığından veya hut nifastan doğuştan sonra temizlenirse ona mutlak gusül almak vaciptir. نعم. بعد هذا الجنابة تحدث الجنابة إما بالجماع أو بنزول المني من مستيقظ أو من نائم لابد يغتسل. Hemşinin dördüncü cenabetten gusül almak ve cenabet de ya cinsel alakayla baş verir ya huttaki insanın oyaq və yaxud yuxulu halda ondan spermanın çıxması ilə artıq cənabət olur və bununla da qusul alması gərəkir. Vallahu əlam. Düzünü Allah bilir.